Ötən gecə Bakıda çox mərtəbəli binanın liftində qəza baş verib. Hadisə saat 22:20 radələrində Nizami rayonu Özbəkistan küçəsi 1 ünvanında yeni ev 7 MTK-nın tikdiyi çox mərtəbəli binada baş verib. Liftin zərbə ilə şaxtaya çırpılması nəticəsində orada olan 4 qadın və 2 az yaşlı ağır xəsarətlər alıb. Yaralılar təcili olaraq xəstəxanalara çatdırılıblar. Onların bədənlərində çoxsaylı sınıqların olduğu müəyyən edilib. Xəsarət alanların kimliyi belədir. 54 yaşlı Afidə Heydərova sol baldır sümüyünün sınığı bel nahiyəsinin əziyi. 62 yaşlı Tənzilə Süleymanova sol ayağının sınığı, onun nəvəsi 13 yaşlı Leyla Səfərova sol but sümüyünün sınığı, 42 yaşlı Yeganə Hacıyeva topuq sümüyünün sınığı, onun övladı 15 yaşlı Cəlil Hacıyev sol qol nahiyəsinin əziyi. 62 yaşlı Sevinç Rəsulova bel omba nahiyəsinin əziyi. Yaralılar xəstəxanaya yerləşdirilib və onlara tibbi yardım göstərilib. Faktla bağlı Nizami rayon prokurorluğu tərəfindən araşdırmalara başlanılıb.